Hello everyone, herkese salamlar. 6. sınıf İngiliz dili dersliğinin 31. dersini keçirik. Unit 4, Lesson 4, 4. bölme, 4. ders. 1. tapşırığa baxırıq. Raise a conversation between Sabina and Maryam and answer the question. Sabina ve Maryam arasındaki söhbəti oxuyun və sualı cavab verin. Choose A, B or C. A, B və ya C variantlarından birini seçin. Gəlin oxuyaq. I can't imagine home without pets. Mən evi ev heyvanlarsız təsəvvür edə bilmirəm. My cat Matilda is quiet and lazy, but she makes my life really colorful. Mənim pişiyim Matilda sakit və tənbəldir, lakin o mənim həyatımı həqiqətən rəngarəng edir. She sometimes gets playful and even talkative. O bəzən oynaq və hətta danışqan olur. Talkative, danışkan. How come? Necə? Cats can't talk. Pişiklər danışa bilmirlər. I train my budgie Hedwig every day. Mən öz ququşum Hedwig'i hər gün öyrədirəm. I'm sure Hedwig is more talkative and noisier than Matilda. Mən əminəm ki, Hedwig Matilda'dan daha danışkan və daha səsküylüdür. It's the most unusual and funniest pet in the world. O dünyanın ən qeyradi və ən əyləncəli ev heyvanıdır. Your budgie has a beautiful name, Hedwig. Sənin ququşunun gözəl adı var, Hedwig. Harry Potter's owl has the same name. Harry Potter'ın bəyquşunun da eyni adı var. That's really cool. Bu həqiqətən əladır. Do you think Matilda and Hedwig can become friends? Sən fikirləşirsən ki, Matilda və Hedwig dost ola bilərlər? Matilda is very friendly. Matilda çox dostcanlıdır. I'm sure Matilda is kind and friendly. Mən əminəm ki, Matilda mərhəmətli və dostcanlıdır. But I don't want to take that risk. Lakin mən bu riski almaq istəmirəm. Also, Hedwig doesn't like playing dangerous games. Həmçinin Hedwig təhlükəli oyunlar oynamağı xoşlamır. Qayıdaq sualımıza. What is the conversation mainly about? Söhbət əsasən nə haqqındadır? Variantlara baxaq. Two pets, iki ev heyvanı haqqında. B variantı, Harry Potter's pet, Harry Potter'ın ev heyvanı haqqında. C variantı, games for pets, ev heyvanları üçün oyunlar. Əlbəttə ki, doğru variant A variantı olacaq. Söhbət iki ev heyvanı haqqındadır. İkinci tapşırığa keçməzdən əvvəl istərdim ki, bugünkü qrammatik materialımızla tanış olaq. Bugünkü qrammatik materialımız sifətin dərəcələri barəsindədir. Yadınızda saxlayın ki, sifətin 3 dərəcəsi mövcuddur. Adi dərəcə, müqayisə dərəcəsi və üstünlük dərəcəsi. Adi dərəcədə sifətdə heç bir dəyişiklik olmur. Olduğu kimi qalır. Məsələn, the dog is big, it böyükdür və ya the cat is lazy, pişik tənbəldir və s. Fikir versəz, heç bir dəyişiklik olmadı. Müqayisə dərəcəsində isə iki şəxs və ya əşya bir-biri ilə müqayisə olunur. Məsələn, bu pişik digər pişikdən daha oynaqdır və ya bu tutuquşu digər tutuquşudan daha danışqandır. Fikir versəz, iki heyvan bir-biri ilə müqayisə olundu. Bəs müqayisə dərəcəsi necə düzəlir? Sifətin müqayisə dərəcəsi təkəcəli sifətlərdə IR şəkilsi artırmaqla, çoxəcəli sifətlərdə isə MOR hissəciyi artırmaqla düzəlir. Məsələn, this man is taller than that one. Bu kişi digərindən daha hündürdür. Tall sifəti təkicalı sifətdir. Ona görə yalnız IR şəkilsi artırmaqla müqayisə dərəcəsi düzəlib. Yadınızda saxlayın ki, müqayisə dərəcəsində mütləq şəkildə zən bağlayıcısından istifadə olunur. Yəni, biz əgər cümlədə zəni görürüksə, biləcəyik ki, bu cümlə müqayisə dərəcəsindədir. Digər cümləyə baxaq. The dogs are more loyal than the cats. İtlər pişiklərdən daha sadiqdir. Loyal sözü çoxəcəli sifət olduğu üçün onun müqayisə dərəcəsi more hissəciyi ilə düzəlib. Keçək üstünlük dərəcəsinə. Üstünlük dərəcəsində isə bir əşya və ya şəxsin digərlərindən daha üstün olduğu göstərilir. Məsələn, bu pişik dünyanın ən böyük pişiyidir və yaxud da bu stol dünyanın ən geniş stoludur. Bəs üstünlük dərəcəsi necə düzəlir? Üstünlük dərəcəsi təkəcəli sifətlərdə EST şəkilsi vasitəsilə, çoxəcəli sifətlərdə isə MOST hissəciyi vasitəsilə düzəlir.
Məsələn, this cat is the biggest cat in the world. Bu pişik dünyanın ən böyük pişiyidir. Big sözü təkicalı sifat olduğu üçün est şəkilçisiylə onun üstünlük dərəcəsi düzəlib. Və mütləq şəkildə yadınızda saxlayın ki, sifətlərin üstünlük dərəcəsini düzəldərkən sifətin qarşısında z artikli işlənməlidir. Digər misala baxaq. The dogs and the horses are the most loyal animals. İtlər və atlar ən sadiq heyvanlardır. Loyal sözü çoxacalı sifət olduğu üçün onun üstünlük dərəcəsi most hissəciyi ilə düzəlib. Keçək cədvəlimizə comparative and superlative adjectives. Comparative müqayisə, superlative üstünlük deməkdir. Yəni sifətin müqayisə və üstünlük dərəcələri. Rule 1. Birinci qayda. One syllable and two syllable adjectives ending in y, o, w, e, r. Bir və iki hecalı sifətlər sonu y, o, w və e, r ilə bitən sifətlərdir. Məsələn, tall, hündür deməkdir. Easy, asan. Narrow, dar deməkdir. Bunlar adi dərəcədədirlər. Comparative adjectives, yəni müqayisə dərəcəsində ER şəkilsi vasitəsilə düzəlirlər. Olur, tall-a, daha hündür, easy-ə, daha asan, narrow-ə, daha dar. Üstünlük dərəcəsində isə EST şəkilsi vasitəsilə düzəlirlər. The tallest, ən hündür, the easiest, ən asan, the narrowest, ən dar. Fikir versə, Z artikilləri ilə düzəlib. Rule 2. İkinci qayda. Other two syllable adjectives and long adjectives. Digər iki hecalı və çox hecalı sifətlər. Adi dərəcədə olduqları kimi qalırlar. Məsələn, loyal, sadiq, playful, oynaq, colorful, rəngli deməkdir. Comparative adjectives, yəni müqayisə dərəcəsində olur. More loyal, daha sadiq, more playful, daha oynaq, more colorful, daha rəngarəng. Üstünlük dərəcəsində isə olur the most loyal, ən sadiq, the most playful, ən oynaq, the most colorful, ən rəngarəng. Rule 3. Üçüncü qayda irregular adjectives, qaydasız sifətlər. Demək, bəzi sifətlər vardır ki, onların üstünlük və müqayisə dərəcələri kökündən dəyişərək düzəlirlər. Məsələn, good yaxşı deməkdir, adi dərəcədədir. Müqayisə dərəcəsində olur better, daha yaxşı. Üstünlük dərəcəsində olur the best, ən yaxşı. Bad pis deməkdir. Müqayisə dərəcəsində olur worse, yəni daha pis. Üstünlük dərəcəsində olur the worst, yəni ən pis. Many much sözləri çox deməkdir. Müqayisə dərəcəsində olur more, daha çox. Üstünlük dərəcəsində olur the most, ən çox. Qayıdaq ikinci tapşırığımıza. Read the conversation again and complete the gaps with the comparative and superlative forms of the adjectives from the conversation. Söhbəti yenidən oxuyun və söhbətdən sifətin müqayisə və üstünlük dərəcəsində olan formaları ilə boşluqları tamamlayın. Baxırıq birincidə adjective plus er, yəni ER-la düzələn sifətləri seçəcəyik. Əlbəttə ki, təkicalı sifətlərin müqayisə dərəcəsi bu şəkildə düzəlir. Baxırıq, nosy-ə, yəni daha səsküylü sözünü görürük. Digərlərinə baxaq. Baxırıq ki, başqa da təkicalı sifətlərin müqayisə dərəcəsi yoxdur. İkinciyə baxırıq, Z plus adjective plus EST. Z artikli, üstə gələk sifət, üstə gələk EST şəkilsi. Bu isə bilirik ki, təkicalı sifətlərin üstünlük dərəcəsində bu cür olur. Baxırıq və burada funniest sözünü görürük. Daha əyləncəli deməkdir. Buradakı Z artikli hər iki sifətə aid olduğu üçün artıq burada işlənməyib. Üçüncüyə baxırıq, more plus adjective. More üstə gələk sifət. Bu isə o deməkdir ki, çoxacalı sifətlərin müqayisə dərəcəsində olan sifət olmalıdır. Burada isə more talkative görürük, daha danışqan, demək üçüncüyə də bu uyğun gəlir. Dördüncü, Z plus most plus adjective. Z üstə gələk, most üstə gələk sifət. Demək bu isə
çoxacalı sifətlərin üstünlük dərəcəsidir. Buna isə misal olaraq the most unusual, ən qeyri-adi sözünü misal çəkə bilərik. Keçək növbəti səhifəmizə. Üçüncü tapşırığa baxırıq. Find other adjectives in the conversation in task 1. Çalışma birdəki söhbətdəki digər sifətləri tapın. How do you form their comparative and superlative forms? Siz onların müqayisə və üstünlük dərəcəsini necə düzəldirsiniz? Baxırıq. Söhbətdəki bütün sifətlər bunlardır. Quite sakit deməkdir. Təkicalı sifət sayıldığı üçün müqayisə dərəcəsi ER şəkilsi ilə, üstünlük dərəcəsi isə EST şəkilsi ilə düzəlib olub. Quite, daha sakit, the quietest, ən sakit. Lazy tənbəl deməkdir, təkicalı sifət olduğu üçün o da eyni yolundan düzəlib. Lazy, daha tənbəl, the laziest, ən tənbəl deməkdir. Colorful, rəngli deməkdir, çoxacalı sifət sayıldığı üçün müqayisə dərəcəsi more-la düzəlib. Olub more colorful, daha rəngli, üstünlük dərəcəsi isə most-la düzəlib, the most colorful. Ən rəngli. Playful, oynaq deməkdir. Yenə də çox hecalı sifətdir. Olacaq more playful, daha oynaq. The most playful, ən oynaq. Beautiful, gözəl deməkdir. Yenə də çox hecalı sifətdir. Olur more beautiful, daha gözəl. The most beautiful, ən gözəl. Cool, əla deməkdir. Müqayisə dərəcəsi olur cool-ə, çünki tək hecalı sifətdir. Daha əla, the coolest, ən əla. Friendly də sonu y şəkilsi ilə bitib və təkicalı sifətlərin düzəldiyi kimi düzəlir. Ona görə olur friendly-yə, daha dostcanlı, the friendliest, ən dostcanlı. Dangerous, təhlükəli sözü də çox hecalı sifətdir. Olacaq more dangerous, daha təhlükəli, the most dangerous, ən təhlükəli. Dördüncü tapşırığa baxırıq. Choose the correct options. Düzgün variantı seçin. Example-a baxırıq. Turtles are good or better pets than parrots. Sipahalar tutuquşulardan daha yaxşı ev heyvanlarıdır deyərkən, biz burada good-dan yoxsa better-dən istifadə edəcəyik. Biz buradakı zən bağlayıcısını görürük və görürük ki, iki heyvan bir-biri ilə müqayisə olunur. Demək, biz burada sifətin müqayisə dərəcəsini seçəcəyik. Olacaq better. Digərlərini biz edək. Dogs are the fastest or faster than cats. İtlər pişiklərdən ən sürətlidir, yoxsa daha sürətlidir. Yenə də zən bağlayıcını görürük və iki heyvan arasında müqayisə aparılır. Ona görə fastəni seçirik. Çünki fastə müqayisə dərəcəsində the fastest üstünlük dərəcəsindədir. İkinci, my dog Tuppy is the messier or the messiest dog in the world. Mənim itim Tuppy dünyanın ən dağınıq itidir, yoxsa daha dağınıq itidir? Fikir versəz, burada artıq zən bağlayıcını görmürük və iki heyvan arasında müqayisə aparılmır. Ona görə biz burada the messiest, yəni ən dağınıq sözünü seçirik. Və həmçinin də burada fikir versəz, ER-la düzəlib, yəni müqayisə dərəcəsində olduğu halda Z artıqlı işlənib, yəni həm də buna görə götürmürük. Üçüncü, I have three parrots. Mənim 3 tutuquşum var. Pet is the most talkative or talkative of all. Pet onların hamısından ən danışqanıdır, yoxsa sadəcə danışqandır. Fikir versəz, digərlərindən üstünlüyü göstərilir. Ona görə the most talkative-i seçəcəyik. Dördüncü, Millie is the small or the smallest dog in the world. Millie dünyanın ən kiçik itidir olacaq, çünki dünyadakı bütün itlərdən üstünlüyü göstərilir. Ona görə biz burada the smallest-i seçəcəyik. Həmçinin small sözü adi dərəcədə olmasına baxmayaraq z artikli ilə işlədilib. Bu ola bilməz. Həm də buna görə də götürmürük. 5-ci, Mike's dog is the quietest or quieter dog in the world. Mike'ın iti dünyanın ən sakit itidir olacaq. Yəni, dünyadakı digər itlərdən üstünlüyü göstəriləcək. Ona görə yenə də üstünlük dərəcəsində the quietest-i götürürük. He never barks. O heç zaman hürmür. 5-ci tapşırığa baxırıq. Complete the sentence with the correct comparative or superlative forms of the adjectives in brackets. Mötərizdəki sifətləri düzgün müqayisə və üstünlük dərəcəsində götürərək cümlələri tamamlayın. Example-a baxırıq.
My cat Mia sleeps a lot. Mənim pişiyim Mia çox yatır. She is lazy cat in the world. O dünyanın, demək dünyanın deyirsə, demək biz burada üstünlük dərəcəsini istifadə etməliyik. Lazy sözü də təkicalı sifət olduğu üçün olacaq the laziest. Ən tənbəl pişiyidir. Birinci, Nick's dog is then Melissa's dog. Nick'in iti Melissa'nın itindən daha oynaqdır. Fikir versə, zən bağlayısı var və iki heyvan arasında müqayisə aparılır. Playful isə çox həcalı sifət sayıldığı üçün olacaq more playful zən Melissa's dog. Daha oynaqdır. İkinci, I think dogs are messy and cats. Mən fikirləşirəm ki, itlər pişiklərdən daha dağınıqdır. Yenə də zən bağlayıcısını görürük və iki heyvan arasında müqayisə aparılır və messy sözü təkicalı sifət sayıldığı üçün fikir versək sonu while-la bitib, ona görə biz onu messy-ə deyə düzəldirik. Olacaq, I think dogs are messier than cats. Üçüncü, Ted's dog saved my life last year. Ted'in iti keçən il mənim həyatımı xilas elədi. I think he is brave dog. Mən düşünürəm ki, o cəsur itdir. Burada isə ən cəsur itdir olacaq, çünki heç bir müqayisə aparılmır. Bizdən isə müqayisə və ya üstünlük dərəcəsində düzətməyimizi istəyir. Ona görə biz burada brave-i üstünlük dərəcəsində götürəcəyik. Olacaq the bravest. Dördüncü, wow, it's colorful butterfly on the butterfly farm. Wow, bu kəpənək fermasındakı necə kəpənəkdir? Demək, digər kəpənəklərdən üstünlüyü göstərilir. Ona görə olacaq the most colorful butterfly. Ən rəngarəng kəpənəkdir. Beşinci, Red is noisy parrot in the pet shop. Red, ev heyvanı mağazasındakı necə tutuquşudur? Səsküylü tutuquşudur. Digərlərindən üstünlüyü onun ən səsküylü olmasına görədir. Və noisy sözü təkicalı sifət olduğu üçün olacaq the noisiest. Ən səsküylü tutuquşudur. Altıncı, dogs are fast than cats. İtlər pişiklərdən daha sürətlidir. Burada zən bağlayıcısını görürük. İki heyvan müqayisə olunur. Ona görə olacaq təkicalı sifət olduğu üçün faster. Yedinci, snakes are dangerous animals in the world. İlanlar dünyanın ən təhlükəli heyvanlarıdır. Ən təhlükəli deyərkən dangerous sözü çox həcalı sifət olduğu üçün olacaq the most dangerous. 8-ci, fish are quiet pets. Balıqlar sakit ev heyvanlarıdır. Müqayisə dərəcəsi yoxdur, ona görə üstünlük dərəcəsində olacaq. Olacaq, fish are the quietest pets. Ən sakit ev heyvanlarıdır. 6-cı, you want to buy a pet. Siz ev heyvan almaq istəyirsiniz. Find the differences among the pets below and decide on the best. Aşağıdakı ev heyvanlarının fərqlərini tapın və ən yaxşısını qərar verin. Baxırıq, fish, balıq, turtle, tısbağa, rabbit, dovşan, cat, pişik, parrot, tutuquşu, bacı, ququşu, dog, it deməkdir. Məsələn, mən 4 cümlə yazmışam. Siz də bu cümlələrdən istifadə edə bilərsiniz və ya fərqli şəkildə istifadə etsəz daha yaxşı olar. Məsəl üçün, the fish is quieter than the cat. Balıq pişikdən daha sakitdir. The rabbit is faster than turtle. Dovşan spagadan daha sürətlidir. The budgie is more beautiful than the parrot. Ququşu tutuquşudan daha gözəldir. The dog is more loyal than the cat. It pişikdən daha sadiqdir. Bu şəkildə siz də öyrəndiyiniz sifətlərdən və qrammatik qaydalardan istifadə edərək bu heyvanları bir-biri ilə müqayisə edərək dəftərinizə yaza bilərsiniz. Bugünlük dərsimiz də bu qədər. İzlədiyiniz üçün təşəkkür edirəm. Goodbye!